Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda şam qozasından ağciyərin bir nömrəli dərmanı olan öskürəyi anında kəsən doşabın hazırlama qaydası olacaq. Doşabı hazırlamaq üçün yaşıl rəngdə olan bu cür qozalaqlar seçib götürmək lazımdır. İri və yaxud da xırda olmasının fərqi yoxdur. Əvvəlcə, axar suda bu qaydada mütləq təmiz-təmiz yumaq lazımdır. Hər hansı bir dəsmal yardımı ilə və yaxud da şotka ilə sürtüb, üzərini təmiz yumaq olar. Təmiz yoğulmuş qozaların üzərinə qaynar su əlavə etdim. Suyu ən azı 2-3 dəfə dəyişmək lazımdır. Axşamdan səhərəcən suda saxlayıram. Yenə təmiz-təmiz yuyub qazanın içərisinə əlavə etdim. Üzərinə təmiz su əlavə etdikdən sonra qazanı qoyuram ocağın üzərinə. Qaynara düşən kimi bu suyu süzüb atıram. Əvvəlki suyu süzdükdən sonra üzərinə təmiz su əlavə edirəm. Qazın aşağı orta temperaturunda yarım açıq vəziyyətdə qapağı örtüb qoyuram qaynamağa. Qaynadıqca üzərinə bu cür yapışqanlar çıxır. Onu mütləq yığmaq lazımdır. Üzərindəki yapışqanı yığdıqdan sonra qazın temperaturunu azaldıram. Təxminən 3-4 saat ərzində qaynayır. Görürsünüz, get-gedə suyun miqdarı azalmağa başlayır. Qazanın yarısından qaldıqda, bu cür olduqda ocağı söndürürəm. Qazandakı suyu süzürəm. Şam qozalarını atıram. Suyun daha şəffaf olması üçün bir dəfə də dəsmaldan keçirdirəm. İki litr süzülmüş suya 5 stəkan şəkər əlavə edirəm. Doşab pişərkən mütləq şirinliyinə baxmaq lazımdır. Çünki doşab acı olur. Süzdüyüm suyu qazın yüksək temperaturunda qaynadıram. Tam yarısı qaldıqda doşab hazır olur. Çox qaynadıb qatılaşdırmaq olmaz. Hazır doşab bu cür olmalıdır. Çünki çox qatı olsa sonradan içərkən boğaza yapışar. Mütləq doşabı bankalara yığıb soyucuda saxlamaq lazımdır. Gündə bir və ya iki dəfə bir çay qaşığı qəbul etsəniz bəs edər.